Nigerdə ötən həftə baş verən hərbi çevrilişin lideri Əbdürrahman Tiçani ölkəsinin demokratik seçkilər öncəsi keçid dövründə olduğunu bildirdi. O televiziyada çıxışı zamanı dialoqa açıq və bütün tərəfləri dinləməyə hazır olduğunu açıqladı. Nigerin üzv olduğu Qərbi Afrika İqtisadi Birliyi isə devrilmiş prezident Məhəmməd Bazumun hüquqlarının bərpa olunmasını tələb eləyərək bu ölkəyə qarşı sanksiyalar irəli sürüb. Birliyə üzv olan ölkələr ilə Niger arasında bütün ticarət və maliyyə əməliyyatları qadağan olub. Bu arada hərbi çevrilişin tərəfdarları Niamey'də sanksiyalara qarşı etiraz aksiyası keçirib və Fransa qüvvələrinin ölkədən çıxarılmasını tələb ediblər. Qeyd edək ki, bugün həm də Nigerin Fransa müstəmləkəsindən azad olunmasının 63-cü il dönümüdür.